gördük sizleri. Bir ömrün selnaməsi verilişinin əziz izləyiciləri. Bugün sizlərə 3 övladının gözünü yollarda qoyan şəhidimiz Elçin Bəxtiyaroğlu İsrafizadədən danışacağım. Bu günlərdə Şəmkirli şəhidimiz Elçin Bəxtiyaroğlu İsrafizadənin cənnətdə 32-ci mövludunu qeyd etdik. Elçin İsrafizadə 1992 ilin iyulun 11-də Şəmkir rayonunun Qədimqala kəndində anadan olur. 1996-2005-ci illərdə Elbəyi Qasımov adına Qədimqala kənd tam orta məktəbində təhsil alıb. Elçin İsrafilzadə 2008-2010-cu illərdə Azərbaycan Silahlı Qüvvələrinin sırasında müddətli həqiqi hərbi xidmətdə olub. 2015-ci ildən Azərbaycan Silahlı Qüvvələri sırasında müddətdən artıq həqiqi hərbi xidmət qorucusu kimi xidmət edirdi. Azərbaycan Silahlı Qüvvələrinin əskəri olan Elçin İsrafilzadə 2020-ci il sentyabr ayının 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Elçin İsrafilzadə 2020-ci ildə oktyabr ayının 20-sində Füzuli döyüşləri zamanı şəhadət zirvəsinə ucalıb. Vətən torpaqları uğrunda öz şirin canını fəda edib. Şəmkir rayonunun Qədimqala kəndində dəfn edilib. Elçin İsrafilzadə bizlərə anası Təranə xanımı, ömürgün yoldaşı Lalə xanımı, 11 yaşlı oğlu Kənanı, 8 yaşlı qızı Leylanı və 5 yaşlı Yusif balanı, 3 övladını bizlərə əmanət edir. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Elçin İsrafilzadə ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Füzulinin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Vətən uğrunda şirin canlarından keçən şəhidlərimizi hörmət və ehtiramla yad edirik. Ruhun şad olsun,
Elçin, Bəxtiyar oğlu İsrafilzadə. Yolun qabaqdan bayram gəlir ananın. Yeah.